Maksud sen bu 15 TL'den ne uzun çekti? Aa, kanım iç kanına dönür. Oturdum pive içmeye. Bir, iki, üç, bir dördüm hava karalı. Yine bu ne de paranı dağıtıp tökümüzü. Her şey bir yerse tamir edeyiz. Çeç. Serbinaz'dan hiç ne danışabilmediyiz? Tıkırım öyle söhbete. İçeri girip salam melek iremişti. Polisler kondular. Şimdi fikrin nedir? Yok, hemen bunu böyle koyabilmem. Bunun ahırına çıkacağım. Görün bana kim ele verir. Gül kimi pulumu alacak mı? Her şey bozuldu. Niye bozuldu? Yedi yana pulunu aldı. Polis gelip seni tapıp, senin ne günahın var? Aa, tövbe. Hı? Sen o boşu işletti. Sen beynin mənkindən yaxşı işdi. Mən Sərvinaz ələ verməz. Sərvinaz sən niyə ələ versin ki? Ona görə də pulu verməmək üçün. Ağlıma batmır. Bu bənövşə məsələsinə görə Sərvinaz Çınarın qanına susuyur. Səhə ələ verəndə Çınar azadlığa çıxır axı. Necə ki çıxdı? Polislər oradan bilir. Qardaş, sən də keyfsən, ey. Hansı zamana dəyişirsən? Texnik asırı deyil. Bax, sən itmisən, yoxa çıxmısan tapa bilmirlər. Çınardan da şübhələnirlər, düzdür mü? Ha. Meydin də tapılmır. Deməli, sağ olma ehtimalın qalır. Polis bunların evlərinə, idarələrinə, nə biləm, hər yerə kamera düzüb, 24 saat izləyə bilər. Sən də ortaya çıxan kimi görürlər, hop bilib götürürlər, qutarıb getdilər. Elə? Maksudun canı üçün. Əki, sən çox dərinə getməyəsən, nə lazımdır, qardaş? Get Sərvinazdan pulunu al. Sonra da başını salla aşağı, getdi nə özü Bakıya. Bəs Çınar? Nə Çınar? Ondan evimi almayın. Yox, yenə al da, intihası gözlə biraz vaxt geçsin. Bu qisas məsələsi həmişə var da. Çınar da burada da qaçmır ki. Sən bu dəqiqə pulunu fikirləş. Vaxtı uzatmaq olmaz. Ged indidən pulunu al. Bugün bütün günü gözlədim. Sərvinaz zəng eləmədi. Başa düşürəm, yerini bıraxıblar. İndi evdə qırğın gedir. Sabah zəng eləyib özüm gedəcəm. Pulu versə sən deyən. Ya ağız burun nəysə, deməli məni ələ verən Sərvinazdır. Ay, sağ ol. Get söhbət elə, gör nə olur. Sonra qərarını verərsən. Maksud, evdə yeməyə heç nə yoxdur. Acılığın varsa, arasa çıxaq. Ay, yox, əl. Yuxu gözümdən tökülür. Gecəni də yatmamışam.